parlamentin bu günləri nüfuzu yoxdur. Milletvekillerinin nüfuzu yoxdur. Tək tük içərdə olan milletvekilleri var ki, sözleri eşidilir. Yerdə qalanı isə sadəcə şikayəti dilə gətirməklə öz vəzifə borclarını yerinə yetirmiş hesab edilir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 10-un efirində Şam Emindir. Bugünkü qonağım isə Azərbaycan Milli İstiqlal Partiyasının Ali Məclisinin sədri Rəşad Aydındır. Rəşad bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Rəşad bəy, dövlət xalq olaraq müharibədə hər kəs bilir ki, qələbə saldıq. Bu böyük bir nailiyyət oldu bizim dövlətimiz, xalqımız adına. Amma bu qələbəyə rəğmən üzərindən bir il keçsə də ölkə daxili problemlər demək olar ki, həllini tapmamış qalır. Nə hüquq mühafizə sistemində, nə səhiyyə sistemində, nə təhsil, eləcə də digər gömrük vergi sistemlərində narazılıqlar kifayət qədərdir. Bu sahələrlə bağlı sosial şəbəkələrdə insanların kifayət qədər narazılıqları var. Hər kəs öz fikrini bölüşür, sərbəstdir bilirsiniz ki, sosial şəbəkədə. Siz bir vətəndaş olaraq bu sahələrdə hər hansı bir problemlə üzləşmişsinizmi? Əvvəla onu deyim ki, doğrudan da 44 günlük vətən müharibəsi, vətən savaşı çoxdan gözlədiyimiz və hər birimizin uzun illər həsrətində olduğu torpaqlara qovuşmağımıza imkan yarattı. Bu, Azərbaycan ordusunun, Azərbaycan əskərinin, Azərbaycan zabitinin hünəri və bir qəhrəmanlığı dastanı kimi qəbul olunmalıdır əslində. Amma siz də qeyd etdiyiniz kimi, nə bu qələbə, nə də müharibədən sonra görülən işlər heç də adını çəkdiyiniz və ya sadaladığınız sahələrdə olan problemləri örtbastır etməməlidir. Yəni, əgər problemlər varsa, mütləq onların həlli istiqamətində müəyyən addımlar atılmalıdır. Bilirsiniz ki, hələ müharibə başlamamışdan qabaq Azərbaycan Respublikasının prezidenti tərəfindən müxtəlif dövrlərdə müxtəlif sahələrlə bağlı islahatlar aparılması təşəbbüsü göstərildi. Bir qisim sahələrlə bağlı müvafiq qanunvericilik aktlarına dəyişikliklər həyata keçirildi. Amma görsənən odur ki, nə həmin qanunvericilik aktlarına olan dəyişiklik, nə də ümumi islahatın aparılması ilə bağlı irəli sürülən təşəbbüslər öz nəticəsini və öz bəhrəsini tam olaraq verməyib. Çünki problemlər dediyimiz bütün sahələrdə var. İstəyir kömürlükdə olan problemlər olsun, istəyir təhsildə olan problemlər olsun. Ən böyük problem isə heç şübhəsiz ki, hüquq mühafizə sahəsindədir və ən vacib sahədir. Çünki istənilən digər sahədə baş verən problemlərlə bağlı insanların müraciət edəcəyi, yəni hüquqlarının pozulduğunu rəsmiləşdirilməsi yeri məhz məhkəmə hüquq sistemi. Amma məhkəmə hüquq sistemində bugünə qədər hər hansı bir islahatların aparılmaması, məhkəmə hüquq sistemi sahəsində hər hansı bir yenilikçiliyə, hər hansı bir ədalətli məhkəmə sisteminə nail olunmaması bütün digər sahələrdəki narazılıqları da daha geniş şəkildə, daha böyük fonda təqdim eləmiş olur. Çünki, yenə deyirəm, vətəndaş əgər bu və ya digər sahə ilə bağlı problemlərini həll edə bilmirsə, bu və ya digər sahədə olan süründürməçiliyi, bu və ya digər sahədə ona olan haqsızlıqları, qanun pozuntularını məhkəmə yolu ilə həll eləyə bilmirsə, o problemlər təbii ki, sosial şəbəkələrdə də ictimailəşir, gündəlik insan həyatına da təsir eləyir və nəticədə artıq həmin problemlə bağlı böyük bir narazı kütlərin meydana yayılmasına səbəb olur. Konkret mənim özüm bundan bağlı üzləşmişəmmi, üzləşməmişəmmi? Mən dediyiniz müvafiq qurumların heç biri ilə təmasda olmadığım üçün konkret bir problem deyə bilmərəm ki, mən də bu problemdən üzləşmişəm. Amma bu heç də demək deyil ki, bu problemlər yoxdur. Yəni, yenə deyirəm, mən özüm üzləşməsəm belə,
ətrafımda olan insanlar, partiya üzvləri, Milli İstiqlal Partiyasının üzvləri, eləcə də partiyadan kənarda olan, ətrafımızda olan insanların gündəlik həyatlarında kifayət qədər bu problemlərlə üzləşmələrinin şahidi olmuş. Rəşad bəy, ancaq hökumət rəsmiləri məhkəmə sistemində islahatların aparılmasından danışırlar tez-tez. Prezidentin məhkəmə sistemi ilə bağlı verdiyi fərmanı xatırladılar ki, məhkəmə binaları tikilir, yeni komplekslər tikilir, açılışlar olur. Səhiyyə sistemində icbari tibbi siğortanı insanların nəzərinə çatdırırlar ki, icbari tibbi siğorta tətbiq olunub. Ancaq bunların, siz də dediyiniz kimi, nəticə ortada deyil. Yəni, bax, bu halda bunları islahat hesab eləmək doğrudurmu? Hökumət rəsmlərinin bunu vətəndaşa belə deyək, islahat kimi sırmasının bir əhəmiyyəti nədir? Bilirsiniz nədir? İslahat nədir ümumiyyətlə? İslahat qanun səviyyəsində həyata keçirilən dəyişiklikdir. İslahatın konkret məqsədi var. Məqsəd ondan ibarətdir ki, qanunvericiliyin daha yaxşı işləməsi təmin olunsun. İslahatın yəni, məğzi və kökü bundan ibarətdir. Və o da bir mənalıdır ki, islahat mütləq şəkildə hakimiyyət tərəfindən həyata keçirilməlidir. Bu günləri Azərbaycanda dediyimiz, misal üçün, məhkəmə binasının tikilməsi, səhiyyə ocaqlarının açılması, yeni məktəb binalarının tikilməsi və s. bunlar həmin sahələrdə aparılan islahatlar kompleksinə aid məsələlər deyil. Yenə deyirəm, prezidentin də, hökumətin ayrı-ayrı fərdlərinin də islahatla bağlı təşəbbüsləri səmimi ola bilər. Ola bilər ki, doğrudan da Azərbaycan Respublikasının prezidenti bu və digər sahədə konkret islahatların həyata keçirilməsində maraqlıdır və onunla bağlı müvafiq qərar, fərman, sərəncamlar və s. imzalayır. Amma əgər o sərəncamın icrasına nəzarət eləyən insanlar bu islahatların keçirilməsində maraqlı deyirlərsə, onda quru-quru fərmanların verilməsi, sərəncamların verilməsi, qanunlara dəyişikliklərin edilməsi heç nəyə gətirib çıxarmayacaq. Baxın, bizdə Azərbaycanda problem bu və ya digər sahə ilə bağlı qəbul olunan qərarlar və yaxud da qanunvericilik aktları deyil. Azərbaycanın ən böyük problemi həmin qərarlardan irəli gələn vəzifələrin yerinə yetirilməsi ilə bağlıdır. Yəni, bu və ya digər məsələ ilə bağlı çox mükəmməl qanun da hazırlana bilir, çox mükəmməl qərarlar da verilə bilir, amma icra prosesi o cür həyata keçirilir ki, əksinə gözləntilərin tam əksi olaraq ortaya çıxır. Yəni, insanlar aparılan islahatlardan daha yaxşı şey gözləmək əvəzinə icraçılar onu o vəziyyətə yatırıb çıxarırlar ki, nəticə etibarilə əhalidə bu işin daha yaxşı olacağı ilə bağlı inam azalır. Və deyilir ki, kaş elə əvvəlki qanunvericilik qalardı, misal üçün, kaş elə əvvəlki qayda qalardı və s. və ilaxı. Adi bir misal deyim sizə. Mən uzun illər seçki işi ilə məşğul olmuşam. Dəfələrlə ayrı-ayrı seçkilərdə Mərkəz Seçki Komissiyasında da səlahiyyətli nümayəndə kimi təmsil olunmuşam. Və o cümlədən də dünyanın ayrı-ayrı ölkələrinin aparıcı ölkələrinin seçki təcrübəsini də öyrənmişəm, seçki qanunvericiliyini də öyrənmişəm. Azərbaycanda mövcud seçki qanunvericiliyi bir çox aparıcı ölkələrin seçki qanunvericiliyindən daha mükəmməl və daha demokratikdir. Amma söhbət ondan gedir ki, bu qanunvericiliyi icra eləyəcək qurumlar ki var, Mərkəzi Seçki Komissiyası, Dairə Seçki Komissiyası, Məntəqə Seçki Komissiyaları, bunlar prosesi necə icra eləyir? Və yaxud da bu prosesə müdaxilə eləyən icra hakimiyyəti orqanları, ayrı-ayrı dövlət institutları, onlar prosesi hansı şəkildə icra edirlər. Nəticə etibarilə mükəmməl qanun belə daha yaxşı nəticə əldə etməyə imkan verir. Və Azərbaycanın ən böyük problemi məhz budur. Ayrı-ayrı yenə deyirəm, qanun, fərman, sərəncamlar yox. Bu qanun, fərman və sərəncamları yerinə yetirən insanlarla bağlıdır problem. Elə maraqlıdır, yeri gəlmişkən deyim, Rəşad bəy, bugün deputat Tahir Kərimli Milli Məclisdə çıxış edib ki, biz problemləri qaldırırıq, dilə gətiririk,
hansısa nazirlər Milli Məclisə dəvət olunur, ancaq heç reaksiya vermirlər. Heç onsuz da deyir ki, bizim sözümüzü sayan varmı ki? Bu maraqlıdır. Bu, əgər deputatlar sayılmazdırsa, Tahir Kəriminin təbirincə desək, o zaman deputatların bir funksiyası nədən ibarət olur? Deputatların icra strukturuna bir təsir mexanizmi yoxdursa, işlək deyilsə, bu parlamentin qüvvəsi nədir, belə deyək? Bak, bizim də elə müxalifət olaraq uzun illərdir üzərində dayandığımız, təkid etdiyimiz, həmişə məsələ qaldırdığımız əsas məsələlərdən biri də ondan ibarətdir ki, Azərbaycanda doğrudan da sözün əsl mənasında müstəqil parlament formalaşmalıdır. Bugünləri Azərbaycan Respublikası parlamenti hökumətin əlavə bir qurumu kimi fəaliyyət göstərir. Üstəgəl, o parlamentin tərkibinin böyük əksəriyyəti, %90-dan da bəlkə artıq, təyinatlı şəxslərdən ibarət olduğu üçün bu və ya digər nazir də, bu və ya digər hökumət rəsmisi də özünü həmin şəxslərin qarşısında cavabdə hesab eləmir. O baxımdan da, yenə deyirəm, hökumətin əlavəsində çevrilmiş bir qurumun bu və ya digər məsələnin həlli istiqamətində fəaliyyəti nəticə verməyəcək. Bunun üçün Azərbaycanda doğrudan da sözün əsl mənasında müstəqil parlament formalaşmalıdır. Baxın, biz yəqin ki, məlumatımız var, hələ pandemiya dövründən bir az əvvəl siyasi islahatlar paketi adlı bir sənədlə çıxış elədik. Əvvəl 4 partiya həmin sənədi hazırladı, ondan sonra 14 siyasi partiyanın iştirakı ilə də böyük bir dərin masa keçirildi, bütün partiyaların təklifləri ümumiləşdirildi və həmin sənəd həm o vaxt Yeni Azərbaycan Partiyasına və Azərbaycan Respublikasının prezident aparatına, həm də sonraki dövrdə artıq prezident aparatında siyasi partiyalar və qanunvericilik orqanından işləyən şöbə yaradılıqdan sonra birbaşa həmin şöbənin rəhbərliyinə partiya sədri tərəfindən təqdim olundu. Biz orada da siyasi islahatların hansı şəkildə başlaması, necə həyata keçirilməsi ilə bağlı təkliflərimizi vermişdik, çıxış eləmişdik və parlamentin formalaşması ilə bağlı da konkret bir blok, necə deyirlər, təkliflər öz əksini tapmışdır. Düzdür, belə baxanda bizim təkliflərimizin bir qismi nəzərə alınıb, yəni son parlament seçkilərindən sonra nəzərə alınıb. Misal üçün, biz orada parlamentdə müxalifət təmsilçilərinin bu və ya digər komissiyalarda rəhbər vəzifələrdə təmsil olunması məsələsini qoymuşduq ki, bilirsiniz ki, o məsələ öz əksini tapıb. Biz parlamentin vitse-spikerlərindən birinin, parlament müxalifətin təmsilçilərindən birinin olması məsələsini qoymuşduq ki, o məsələ də öz əksini tapıb. Amma misal üçün, fraksiyalarla bağlı məsələlər bu günə qədər öz əksini tapmayıb. Yəni, dünyanın nadir, bəlkə də ölkəsi də Azərbaycan ki, bu günə Azərbaycan parlamentində fraksiyalar yoxdur. Bu da nədən ilərə gəlir? Bu, ondan ilərə gəlir ki, bugünkü parlament, birincisi, müstəqil parlament deyil. İkincisi, doğrudan da xalqın səsi ilə formalaşmayıb. Üçüncüsü, dediyimiz məsələyə gəlirəm, sadəcə parlament var deyənə Azərbaycanda parlament seçkiləri keçirilir. Bu parlament nə vaxt ki, demokratik əsaslarla, müstəqil, xalqın səs verməsi ilə, xalqın özünün seçdiyi insanlardan ibarət formalaşmayacaq. İstənilən o parlamentdə qaldırılan məsələ də hakimiyyətin ayrı-ayrı qurumları tərəfindən, ayrı-ayrı nazirlər tərəfindən etinasızlıqla qarşılanacaq və hətta əziyyət çəkib bu və digər qaldırılan məsələyə cavab da verməyəcəklər. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi isə həmin parlamentə seçilmiş şəxsin nüfuzu və şəxsi keyfiyyətləri ilə bağlı olan məsələ. Mən parlamentin içərisində bir neçə millət vəkili tanıyıram ki, onların ayrı-ayrı nazirliklərə, komitələrə, dövlət qurumlarına müraciətləri dərhal cavablandırılır. Çünki, yəni deyirəm, bu həmin adamın özünün nüfuzundan, özünün hadisələrə baxışından və hadisələrə verdiyi qiymətdən irəli gəlir.
Yəni bir çəkinmə baş verir, başa düşürsünüzmü? Ayrı-ayrı nazir, dövlət, komitə rəhbəri və s. lap icra başçısı çəkinir, həmin millət vəkili nüfuzundan çəkinir. Və ona görə də müvafiq olaraq onlara cavab verir. Amma kimlər ki, bu və ya digər şəkildə o təsir etmə imkanlarından məhrumdurlar, sadəcə təyinat yolu ilə parlamentdə oturublar, onların verdikləri, hətta rəsmi şəkildə müraciətləri, sorğuları belə cavabsız qalır. Çünki bilirlər ki, bu adamın o sorğulara cavab tələb eləmək, necə deyərlər, imkanları belə yoxdur. O, deyirsiniz ki, bəzi deputatların nüfuzuna görə qaldırdığı məsələlər də icra strukturları tərəfindən həllini tapır. Yəni, həmin deputatlar, belə deyək, qanunu seçilmiş deputatlardır mı, ona görə mi həllini tapır? Hansı ki, qaldırdığı məsələlər həllini tapmayanlar da sizin sözünüzdən belə çıxır ki, qanunu seçilməyən deputatlardır. Söhbət təkcə qanunu seçilib, qanunu seçilməməkdən getmir. Söhbət şəxsin ictimai nüfuzundan gedir. Yenə deyirəm, millət vəkili ola bilər ki, kifayət qədər nüfuzlu şəxs ola bilər, amma heç o da seçki dövründə saxtalaşma yolu ilə parlamentdə oturdu. Amma bütün bunlara baxmayaraq, həmin şəxsin bu və ya digər məsələ ilə bağlı müraciətlərinə baxılır. Yenə deyirəm, söhbət burada təkcə şeydən ibarət deyil ki... O düzgün yanaşmadımı Rəşad bəy, ümumiyyətlə, deputatların nüfuzuna görə qaldırdığı məsələlərə baxmaq? Təbii ki, düzgün yanaşma deyil. Nəinki düzgün yanaşma, anormallıqdır ümumiyyətlə. Millət vəkili qanunvericiliyə görə də, mövcud qanunlara görə də, istənilən məsələ ilə bağlı təkcə parlamentdə yox, istənilən dövlət qurumu qarşısında məsələ qaldırmaq hüququ malikdir. Amma bu millət vəkili hətta təmsil olunduğu parlamentdə belə qanunvericilik təşəbbüsü ilə çıxış etmək səlahiyyətində malik olmursa, bunun ancaq vəzifəsi müzakirəyə çıxarılan məsələlərə səs verib həvə yox deməkdən ibarətdirsə, təbii ki, onu heç kim, necə deyərlər, müraciətinə də baxmayacaq. Və etdiyi şikayətlərə də baxmayacaq. Bu və digər adamın problemi ilə bağlı hətta parlamentdə səsləndirdiyi fikirlərə belə baxmayacaq. Burada yenə deyirəm, bax, bilirsiniz nəzərdir məsələ. Ona görə hər dəfə üstündə dönə-dönə dayanırıq ki, parlament birincisi peşəkarlardan ibarət formalaşmalıdır. İkincisi nüfuzlu şəxslərdən ibarət formalaşmalıdır. Üçüncüsü və ən əsası isə xalqın özü tərəfindən formalaşmalıdır. Xalqın özü tərəfindən formalaşan parlamentdə deputat o xalq qarşısında hesabatda olur. Xalqı qarşısında hesabatda olan və xalqın gücünü arxasında hiss eləyən millət vəkili isə istənilən dövlət strukturunun üzərinə yeriyə biləcək. İstənilən məsələlərin axıracan üzərinə gedib onun həll olunmasına nail ola biləcək. Ən bizim nəfərdir, baxın, bizdə millət vəkillərinin çoxunun parlamentdə qaldırdığı məsələlər adi, bir də görürsünüz ki, məişət məsələləridir. Bu və ya digər adamın hüquqlarının pozulmasının, hansı şəkildəsə pozulmasının məsələsidir ki, gəlb parlamentdə çıxarılır, müzakirə olunur. Niyə? Çünki həmin şəxs məhkəməyə müraciət edir, ədalətli məhkəmə sistemi yoxdur, baxalım. Həmin şəxs müvafiq icra qurumlarına müraciət edir, baxılmır. Yeganə yolu millət vəkilinə müraciət eləməkdir və millət vəkilinin də yeganə yolu onu parlamentdə səsləndirməkdir. Niyə parlamentdə səsləndirməkdir? Bəyək qeyd elədiyim məsələ. Çünki o adam o parlamentdə səsləndirmədən əvvəl mütləq və mütləq şəkildə şikayətin olunduğu ünvana müraciət edir. Yəni ayrı-ayrı nazirlik, komitə və s. dövlət... Söz eşidilmədi. Söz eşidilmədiyi üçün bu son mərhələ olaraq parlamentdə bunu dilə gətirmək məcburiyyətində qalır. Əvvəl mən xatırlayıram, misal üçün, 90-95, hətta 95-2000-ci illər parlamentini xatırlayıram. Milli Silah Partiyasının parlamentdə millət vəkilləri var idi. Hər birinin adından və onlar heç biri o müraciətdə parlamentdə səsləndirilmirdi. Şikayətçilər gəlirdi, problem dinlənirdi. Hər birinin adından şikayəti ilə bağlı millət vəkili tərəfindən müvafiq dövlət qurumuna sorğu göndərilirdi və sorğu icra edilirdi. İnsanların problemləri öz əksini tapırdı, problemin aradan qaldırılması həll olunurdu. Bu cürləri olay yoxdur.
Niyə yoxdur? Və yenə qayıdırıq əvvəlki məsələyə. Parlamentin bu günləri nüfuzu yoxdur. Millət vəkillərinin nüfuzu yoxdur. Təktük içərdə olan millət vəkilləri var ki, sözləri eşidilir. Yerdə qalanı isə sadəcə şikayəti dilə gətirməklə öz vəzifə borclarını yerinə yetirmiş hesab edir. Rəşad bəy, bu günlərdə sosial şəbəkədə yayımlanan bir video diqqətimi çəkdi. Bəlkə izləmişsiniz, yoxsa yox bilmirəm. Deməli, Cəlilabad rayon icra hakimiyyətinin qarşısında xeyli insan yığışmışdı, aksiya keçirirdilər. Onların arasında Qarabağ veteran ailələri, şəhid ailələri, çətin durumda yaşayan insanlar da var idi. Onlar icra başçısının onları qəbul etmədiyindən narazılıq edirdilər. Maraqlıdır ki, həmin icra başçısı bilirsiniz ki, Rafiq Cəllov. Cəllabada yeni icra başçısı təyin olunub. Ötən ay, səhv etmirəmsə, prezident həmin Cəllabadın icra başçısını və Şəmkirin icra başçısını, yeni təyin olunan icra başçısını qəbul edəndə onlara xəbərdarlıq etdi ki, xalqın qarşısına qalın, vətəndaşların xidmətində durun, rüşvətlə, korrupsiya ilə məşğul olmayın, bu işlərlə məşğul olacağınız təqdirdə cəzalandırılacaqsınız. Xatırlayırsınız mı? Bəli. Bax, maraqlıdır ki, bu icra başçısı yeni təyin olunub. Ancaq bu icra başçısı da əvvəlkinin hərəkətlərini təkrarlayır, vətəndaşların qarşısına diqqətinə qalmır. Bu halda yeni icra başçısının dəyişməsinin əhəmiyyəti nə olur? Baxın, Şahab bəy, bir maşın təsəvvür eləyin, avtomobil, mühərrikə sıradan çıxıb. Bunun sürücüsünü götürüb yerinə başqa sürücü qoymaqla o maşın hərəkət edə bilərmi? Təbii ki, eləməyəcək. Söhbət təkcə Cəlilabad deyil ki, Azərbaycanın bütün rayonlarında vəziyyət o cürdür və o cümlədən də yeni təyin olunmuş icra hakimiyyətlərində də vəziyyət eyni cürdür. Söhbət ondan gedir ki, bu və ya digər şəxsi dəyişməklə irəliləyişə nail olmaq mümkün olmayacaq. Mən müsahibənin əvvəlində qeyd etdiyim kimi. Çünki söhbət icraçılardan gedir. Sistem, ümumi sistem dəyişməyənə qədər bu və ya digər şəxsi dəyişmək son nəticədə hər hansı bir müsbət effekt yaratmır. Azərbaycanda vəziyyət necədir? Bax, sualınıza gəlirəm. Vəzifəyə təyin olunma Azərbaycanda peşəkarlıq, təcrübə, təhsil səviyyəsi, bütün bunlardan əlavə çox vacib bir element üzərində qurulur. Yaxınlıq, kiminsə tanıdığı, kiminsə qarantiya durduğu şəxs məsələsi üzərində qurulur. Bunlar olduğu halda şəxs bu və ya digər rəhbər vəzifəyə təyin olunur. Yəni, Azərbaycan partiyasında kadr qıtlığı yarandı. Bir çoxları, böyük əksəriyyəti özünü doğrultmadı. Keçdilər İçəri şəhərdə dövlət qoruğunu. Başladılar bütün kadrları oradan gətirməyə. Orada qutardı, keçdilər asan xidmətdən kadrları götürməyə. Bugün bunlar da qutarıb. Bu hakimiyyətin təyin edə biləcəyi kadr bazası o qədər dardır ki, onların içərisindən seçib kimi hara gətirsən, eyni şey olacaq. Çünki kadrları yoxdur. Yenə deyirəm, Azərbaycanda o cümlədən də bugün yeni Azərbaycan partiyasının içərisində kifayət qədər savadlı, kifayət qədər təcrübəli insanlar var. Amma onlar bu və ya digər şəxslərə yaxın olmadıqları üçün onların irəli çəkilməsində problemlər var və təbii olaraq da irəli çəkilmir. Ona görə də ayrı-ayrı fərdlər istəyir Cəlilabad olsun, istəyir başqa bir rayon olsun. Yəni, bu insan gəlib oturub orada, sistem həminki sistemdir. Neyin irələ? Bunların bir dənə dəyişiklik nədir? Bu yeni icra başçılarına, köhnə icra başçılar arasında bir fərq var. Hələ ki, gördüyümüz bir fərq var. Bunlar daha çox əhali içərisində çıxırlar. Daha çox
qəbul vaxtı insanları qəbul edirlər. Vəssalam. Axı heç dediyim kimi deyə qəbul edilmir vətəndaşlar. Hamısı narazılıq eləyir ki, icra başçısı bizi qəbul etmir. Ha, indi bu da var da bu cür hallar da var. Yəni belələri də var. Amma qəbul edib nə edəcək? Heç kimsə dinləmək istəmir ki, bu adamın problemi nədir? Yenə deyirəm, bilirsiniz niyə? Bu adamın çəkinəcəyi bir şey yoxdur. Asılı olduğu bir şey yoxdur. Bütün İstəyir nazir olsun, istəyir icra başçısı olsun. Qorxduqları bir dənə prezident var. Vəssalam. Onun hərəkətləri, onun oradakı fəaliyyəti və s. ilə bağlı məlumatlar gəlib prezidentə çatana qədər də uzun bir dövr keçir. Yaxşı, prezidentdən deyirsiniz ki, qorxurlar. Qorxduqları bir prezident var. Prezidentdən qorxan adam prezidentin sözlərinə, əmrinə əməl eləyə, vətəndaşın qayğısına qalar. Qorxan belə eləyir ki, yaxşı. Bilirsiniz, bir yana deyirəm, baxın, şey yanaşmayaq da, yəni söhbət təkcə bir rayonun icra hakimiyyəti üzərində götürməyə. O icra hakimi əgər fəaliyyətini bu cür davam elətdirəcəksə, yenə də insanları qəbul eləməyəcəksə, onları dinləməyəcəksə, heç olmasa görüntü xatirinə bir nəfərin, iki nəfərin, üç nəfərin, beş nəfərin problemin həll eləməyəcəksə, bu nəticə etibarilə Cəlilabadda böyük bir sosial partlaşıya gətirib çıxaracaq. Düzdürmü? Təbii ki, sonda nəticə odur. Son nəticəsi ona gətirib çıxaracaq. Onda nə baş verəcək? Prezident tərəfindən vəzifəsindən uzaqlaşdırılacaq. Bu bir icra başçılığı kimi olduğu müddətdə yoxlamalar başlayacaq, haqqında cinayət işi qaldırılacaq və s. və ilaxır. Yenə deyirəm, bu insanlar, bilirsiniz, bunlar hamısı elə düşünürlər ki, o mərhəliyə çatana qədər hələ vaxtım var. Hələ o mərhəliyə qədər vaxtım var. Hələ nə bacarıramsa onu eləyim, ondan sonra prezidentin dediyi tapşırıqları, verdiyi tövsiyələrin və s. icrasına başlayar. Və yaxud da nə edirlər, və yaxud da İcra başçı işlədiyi müddətdə rayonda 3-4 dənə məktəb təmir elətdirir. 1-2 dənə kətdə tip məntəqəsi yaradır, təmir elətdirir və bunu böyük uğur kimi təqdim eləməyə başlayır və s. Halbuki, biz necədir? Bu insanlar vəzifələrinin nədən ibarət olduğunu bilmirlər. Bütün bu görülən, sadaladığım işlərin hamısı istənilən icra başçısının vəzifəsi olmalı. Bu sənin vəzifəndir. Sən bunu onsuz da görməlisin. Amma səndən tələb olunan odur ki, sən insanların gündəlik problemlərinin aradan qaldırılması istiqamətində konkret addımlar atasın. Mən dediyiniz videoya çox təəssüf ki, baxmamışam və doğrudan da Cəlilabadda nə baş verdiyindən də xəbərsizəm. Amma əgər orada dediyimiz kimi, hətta bizim qazilərimiz, şəhid ailələrimiz belə etiraza çıxıblarsa, bu çox böyük məsuliyyətsizlikdir və mütləq və mütləq şəkildə cəzalandırılmalıdır. Yeri gəlmişkən deyim ki, həmin o narazı vətəndaşlar, icra hakimiyyətinin qarşısında toplaşanlar Malik Həsənovdan da narazılıq edirdilər ki, heç vaxt heç bir vətəndaşı qəbul etmir, vətəndaşların qarşısına qalmır. Yəni, bax, maraqlıdır. Bir şəxs böyük bir rayonun deputatıdır, ancaq sakinlər hamısı narazılıq edirdi həmin video çəkilişdə ondan ki, vətəndaşlara qəbul eləmir. Bu halda belə çıxmamı ki, bu deputat heç vətəndaşların tərəfindən seçilməyibdir. Söhbət nədən gedir? Yenə deyirəm, deputat vətəndaş tərəfindən seçilsə, millət vəkili vətəndaşı tərəfindən seçilsə, o millət vəkili arxasında elə bir güc hiss eləyər ki, İstənilən məsələlərin üzərinə gedər və istənilən problemin həlli ilə bağlı sonaca mübarizə aparır. Bu insanların heç birinin mandatı xalq tərəfindən verilməyir. Xalq tərəfindən mandat almayan, əksinə o xalqın səsinin oğurlanması hesabına parlamentdə oturan millət vəkili, neynirsən elə o xalqın təmsilçisi olmayacaq və onun hüquqlarının müdafiə istiqamətində addım atmayacaq. Dediyiniz kimi, məsələ qaldıranda da, onun qaldırdığı məsələyə münasibət bildirən olmayacaq. Çünki onların böyük əksəriyyətinin parlamentə keçməsində mərkəzdən gələn sifarişdən başqa yerli rayon icra hakimiyyətlərinin, polisinin, ayrı-ayrı dövlət qurumlarının, təhsil şöbəsinin və s.nin əməyi olur. İndi bütün bu dövlət qurumları yerdə birləşib bir adamı millət vəkili seçiblərsə və bu xalq da həmin o yerli qurumlardan bu millət vəkilinə şikayət edirsə,
Bu millət vəkili gəlib o icraya, o təhsil şöbəsinə, o yerli səhiyyə şöbəsinə həmin vətəndaşın hüquqları ilə bağlı müraciət edə bilərmi? Təbii ki, yox. Və müraciət eləsə yana nə olacaq? Ona sadəcə deyiləcək ki, ki səni mən oturtmuşam, orada gedə öz işimlə məşğul. Bitti bundan da məsələ. Bax, hər şeyin başında, yəni deyəm, Azərbaycanın problemlərimiz çoxdur. Kömür sahəsində problemlər var, səhiyyə sahəsində problemlər var, təhsilcə bərbat günü. Kömür ümumiyyətlə hamısından betərdir. Xaricdən gələn maşınlara kirət səhətləşdirməyə qoyulurlar. O vəziyyət elə həddədir ki, mən heç onları ayırmıram ki, birində vəziyyət həddindən artıq. Elədir, hamısı bir-birindən bərbatdır. Hamısında eyni problem var. Azərbaycanda iki sahə ilə bağlı konkret addımların atılması, konkret islahatların, sözün əsl mənasında islahatları, ya görüntü xatirinə yox, sözün əsl mənasında dəyişikliklərə səbəb olacaq, biləcək, islahatların aparılması bütün digər sahələrdə problemlərin qismən tədricən aradan qaldırılmasına köməkli edəcək. Bunlardan biri müstəqil parlament hakimiyyəti, ikincisi müstəqil məhkəmə hakimiyyətinin formalaşması. Əsas vacib onlardır bəli. Bu ikisi olacağı halda bütün digər sahələrdəki problemlərlə bağlı məsələləri qaldırmaq, üstünə getmək, həmin problemlərin aradan qaldırılması istiqamətində fəaliyyətə məcbur etmək həmin o rəhbərləri. Bunların hamısına nail olmaq mümkün olacaq. Əsas məsələ dediyim, bu iki sahədə konkret əməli islahatların dəyişikliklərə səbəb ola biləcək, islahatların aparılması. Rəşad bəy, son olaraq bir məsələni nəzərinizə çatdırmaq istəyirəm. Yəqin ki, siz də izlədiniz AMİP lideri İtibar Məmmadov YouTube kanallarının birinin çıxışında bir maraqlı təkliflə çıxış etdi. İşğaldan azad olunan rayonlarımızın bərpa prosesində məmurların dövlətə dəstəyini təklif etdi. Hansı ki, bu məmurların adlarını çəkdi, çox böyük imkan sahibidirlər. Cavid Qurbanov, Salih Məmmədov, Cahangir Əskərov və başqa digər bir sıra məmurların adını çəkdi ki, bunlar işğaldan azad olunan rayonlarımızda məskunlaşma prosesinə dəstək versinlər. Bu proses tez çatsın, dövlət də çox ciddi problemlə üzləşməsin. Bu təklifi necə dəyərləndirirsiniz və bu adı çəkilən məmurlar və digərləri bu məskunlaşma prosesinə dəstək üçün vəsait xərcləyərlərmi? Eyni zamanda maraqlıdır ki, prezident onları məcbur edə bilərmi bu vəsaiti xərcləməyə? Birincisi, təklifə müsbət baxıram və təklif təkcə həmin şəxslərlə bağlı deyil. Təklif ümumiyyətlə azad olunmuş torpaqların, orada doğulub boya başa çatmış insanların, böyük əksəriyyət insanlar var ki, özünün imkanları var. Söhbət təkcə oliqarxlardan gedir. Özünün imkanları var, biznes fəaliyyəti ilə məşğul olub uzun müddətdir. İmkanları var və o şəxslərin özləri də gedib öz rayonunda öz evini tikmək istəyir. Yəni belə çoxlu sayda insanlar var və bizə də müraciət edənlər olub ki, icazə alınsın ki, bu adam gedib özü öz evini tiksin. Yəni dövlətin nə baxsa ora maliyyə ayırıb, həmin o infrastrukturu yaratması, bunlar üçün ev tikməsi və s.dən qabaq özü gəlib öz evini tikmək istəyən insanlar var. O başqa üzr istəyir, mən məmurların bu məskunlaşma prosesinə dəstəyindən söz asılır. Məmurların dəstəyi isə ancaq bir halda mümkündür. O da dövlət başçısının onları məcbur etməsi yolu ilə mümkündür. Başqa cür bu insanlar ora gedib sərmayə qoyacaqlarsa, ancaq nəyə qoya bilərlər? Özü üçün villa tikməyə, özü üçün yeni bir biznes obyekti açmağa, bu və ya digər otel tikməyə, turizm məkanı tikməyə və s. və ilaxır. Amma o şərtlə ki, bunun şəxsi mülkiyyətinə aid olsun. Etibar bəyən təklifi bunların şəxsi mülkiyyəti üçün gedib orada şərait yaratmasından ibarət deyil. Etibar bəyən təklifi ondan ibarətdir ki, bu insanlar məcbur edilsin ki, indiyə qədər qalqdan oğurladıqları, korrupsiya yolu ilə dövlət büdcəsindən mənimsədikləri vəsaiti aparıb heç olmasa öz doğulduqları, boya başa çatdıqları rayonun inkişafına qoysunlar. Heç olmasa buna həyata keçsinlər. Bu baxımdan təklif yaxşı təklifdir, amma açığını deyim ki,
həmin insanların könüllü şəkildə bu təklifə hə deyəcəklərinə inanmıram. Burada yeganə yol məcbur etmə yoludur. Və açıq desəm inanıram ki, məcbur da ediləcəklər həmin insanlar. Çünki, yəni deyirəm, qısa müddət ərzində bütün bu prosesi həyata keçirmək, infrastrukturu bərpa etmək, dövlət büdcəsindən hər dəfə o qədər vəsaiti ora qoymaq çox böyük çətinliklər yaradacaq və heç kim bilməsə də dövlət başçısı kifayət qədər yaxşı bilir bu insanların imkanları haqqında məlumatlara kifayət qədər yaxşı malikdir və son nəticədə onlar məcbur ediləcəklər ki, bu aksiyada iştirak eləsinlər. Çox sağ olun, Rəşad bəy. Təşəkkür edirəm, minnətdaram.